Hamınızı salamlayıram. Bugün çox sadə tort bəzəmək istəyirəm. Bunun üçün məndə burada biskvit var. Buxarda bişirdiyim biskvitdir. Demək, baş aşağı çevirmişəm sadəcə. Demək, eyni bu qayda ilə zebra formasında da pişirdim. Buraların biraz Ruslan yeyibdir. Buxarda pişmiş biskvitdir. Çox yumşaqdır. Və kremim var burada. Şokoladlı kremdir. Bunun da demək, linkini aşağıdakı inboxa yazaram. Demək, indi biskvitləri ortadan böləcəm və arasını kremləyib yığacam. Şərbət demeyeceğim, çünki çox yumşaq biskvit. Tortun qıraqlarını dairəvi kəsirəm. Bu kəsdiyim qırıntıları artıq qalan kremlə qarışdırıram. Demək, əvvəlcədən biskvit qırıntılarını kremlə qarışdırdım və o hazırladığımız kremli qarışıqdan tortun qıraqlarına, bilənsinə kötük forması veririk. Baxın, bilənsinə oldu. Deməli, qıraqlarını şokolad qırıntıları ilə bilənsinə bəzədim güyə. Kötükdü. Kötüyün qabıqları. Artıq qalan krem və biskvit artığından kirpilər düzəltdim. Üzərinə də simiçkadan tikanlar qoydum. Baxın, belə alındı. Deməli, əziz xanımlar, məndən payız fəslinə aid tort istəmişdiniz. Ən sadə tort bunu bildim, bunu pişirdim. Kötük tortudur. Bilmirəm nə dərəcədə oxşada bildim. Buyurun, sizlər də öz fikrinizi, şərhlərinizi, kommentariyalarınızı yazın. Harada səhvim var deyərsiniz, bizimlə qalın. Hələlik pişirən hər kəsə nuş olsun deyirəm.